itidir, böyrəklərə çıxırsa, böyrəyin ətli toxumasına ziyan verməyə başlayırsa, onda artıq qızdırma ilə müşahidə olunur bu xəstəlik. Və sidik refluksu dediyimiz xəstəlikdir bu. Hələ də valideynlərin bir çoxu, hətta bəzən çox üzülərək deyirəm ki, həkimlərin çoxu da sidik refluksunu tam anlaya bilmirlər, tam bilmirlər bu xəstəliyi. Amma var bu xəstəlik, təqribən qız uşaqlarının 2%-ində, oğlanlarda biraz daha azdır. Amma qız uşaqlarının 2%-ində rast gəlinən bir xəstəlikdir. Və vaxtında üstünə düşmədikdə, vaxtında müalicə etmədikdə və ya cərrahi əməliyyat eləmədikdə, böyrək çatışmazlığına qədər gətirib çıxarda bilir və dünya üzərində belə bir statistika var ki, dializə girən uşaqların böyük bir həcmi əslində refluks xəstəsi Bəli. Olan uşaqlardır. Bəli, indi mən istəyirəm bunu biraz da detallı bizim anlarımıza da izah edək ki, əzələr, baxın, bu refluks biz deyirik, bəzən siz bu daha çox mədə refluksu kimi eşitmişsiniz. Ümumiyyətlə, refluks bir şeyin geri qayıtmasıdır da. Doktorumuz da izah edir ki, CD üzə aşağı getməlidir, qalxa yuxarıya, böyrəklərə doğru. Və bir də görürsünüz ki, yəqin ki, sizin də qarşınıza çox çıxıb, bir uşaqdır, paylaşıblar hesab kartı, artıq böyrək köçürməsi lazımdır, yeniyetmə yaşındadır və bilmir valideyn, birdən-birə bunun böyrək çatışmazlığı başladı, yəni uşaqda və elan verilir ki, bu uşaq təcili böyrək dəyişdirilməlidir və s. Bu uşaq dializ xəstəsidir artıq. Niyə? Əsasən də səbəbi, bəli, anomali olur hansı ki, uşaq vaxtından və get-gedə o artır, bir ultrasəs müayinəsindən də keçmir ki, olmasa orada bir genişlənmə görülsün, yaxud təkrarlanan sidik yolu infeksiyaları hər dəfə pediatr tərəfindən müalicə olunur. Baxın, mən özüm də burada, mən patientlərimdə var, bilirlər ki, pediatr da 2 dəfə cistit müalicə edə bilər, yaxud da ki, sidik yolu infeksiyası. Üçüncüsünü artıq urologa göndərməlidir. Çünki orada nə səbəbə bu hər dəfə infeksiya özünə rahat yer tapır? Və bu səbəb anomali ola bilər. İndi biz onu sizə biraz daha detallı izah edəcəyik. Böyrək xəstəlikləri zamanı pəhrizə də toxunarıq. Bir də ümumiyyətlə böyrək yükləyə biləcək bir şeylər varmı qidalamamızda, ona da toxunardıq. Mən istəyərdim ki, bu vur ki var, vezik uretral refluks, bunu biraz biz daha incələyək. Hamilədir. Düşür, orada dedik ki, son aylarda Doplerə düşdü. Mənə dedilər ki, uşağımın böyrəyində genişlənmə var. Daha sonraki davranış necə olmalıdır? Bu nə səbəblə ola bilər? Bu da həmin o vezikoretral refluksdan xəbər verə bilərmi? Sidik refluksuna xəbər verə bilərmi? Və irəliyən aylarda bunun nəzarəti necə aparılmalıdır ki, həmin uşaq doğulan sonra onun böyrəyi tərəfdən biz arxayın olaq. O genişlənmənin ümumiyyətlə diametri bizim üçün önəmlidir. Hamiləlik vaxtında ikinci trimestrdə 7 mm-dən daha genişdirsə böyrəyin ləyəni, üçüncü trimestrdə də 10 mm-dən daha genişdirsə böyrəyin ləyəni, bu ciddi bir xəstəliyin xəbərçisidir. Amma hansı xəstəliyi olduğunu doğuşdan sonra biz ortaya qoya bilərik. Ola bilər ki, bunun altında yatan böyrək çıxışında darlıq olsun. Ola bilər ki, oğlan uşağında arxa üretral qapaq xəstəliyi olsun. Ola bilər, həqiqətən refluks xəstəliyi olsun. Və ya sidi axarın alt ucunun darlığı ola bilər. Yəni, bunun altında yatan böyük xəstəliklər qrupu var. Doğuşdan sonra kontrolda qalmalıdır uşaq. İlk günlərdə, ilk 3 gündə uşaq maye itirir, hətta ilk 10 gündə maye itirir. Və məsələn, hamiləlikdə ortaya çıxmış böyrək genişlənməsi doğuşdan sonra öz-özünə itə bilər. Və bu itən böyrək genişlənməsi ailəni rahatlatmamalıdır. Çünki əslində uşaq maye itirir o periodda böyrək. Kompensator olaraq belə deyək. Yəni, bədən də itirdiyi üçün maye, böyrək də onu hidronefrozu azaltmış olur. Elə bil ki, necə sidiyə gedəndən sonra biraz böyrək ləyəninin genişlənməsi varsa, yığılırsa, onun kimi bir şey. Eyni şəkildə sidiyə şəklində yox, başqa şəkildə maye çıxdığı üçün bədəndən həm çəkisi azalır uşağın, həm də böyrəyinin genişlənməsi azalır. Lakin artıq uşaq öz sidiyini normal şəkildə ifraz eləməyə başladıqda ki, bu ən azı 3 gün keçmiş olmalıdır, bunun üçün 72 saat keçmiş olmalıdır. Onda artıq genişlənmə yenə ortaya çıxmağa başlayır. Hə, hamiləlikdə bir anaya sizin uşağınızın böyrəyində genişlənmə var deyilibsə, təbii ki, bunu nəzarət eləmək lazımdır, amma qorxmasınlar. Aha. Təqribən bunların 50%-i öz-özünə keçib gedəcək. Neçə aydan bir ultrasəs müayinəsinə keçsinlər müayinə üçün? İlk həftədə biz mütləq ultrasəs müayinə ilə görmək istəyirik genişlənmənin dərəcəsini və ön-arxa diametrini böyrəyin. Sonrasında artıq o genişlənmə çox şiddətli deyilsə, zəif dərəcə, yəni birinci, ikinci dərəcəli bir genişlənmədirsə, növbəti ultrasəs müayinəni birinci ayda istəyirik.
birinci ayda sonrasında artık lazımı gələrsə ona göre təqib protokolu təyin edirik. Bu olabilir ki her ay olsun, bu olabilir ki 3 ayda bir olsun. Dinamikaya bağlı olarak. Bəli. Eğer genişlenme artırsa veya bu periyotda uşaq infeksiya keçirdirsə mütləq CD analizi vermək lazımdır, mütləq CD-nin əkilməsini vermək lazımdır və mütləq kreatinin analizinə baxmaq lazımdır. Eğer uşaq rahat şəkildə CD-yə çıxa bilmirsə, qızdırmalı CD yolu infeksiyası ortaya çıxırsa və ya şiddətli qusmalar, bəslənənməmə, çəki ala bilməmə kimi problemlər ortaya çıxırsa, artıq bu hidronefrozun səbəbini araşdırmaq lazımdır. Bəli, aydındır. Mən istəyirəm bizim analarımıza müraciət edirəm. Sualınız varsa buyurun. Kimdə hamiləlik vaxtı oxşar bir hadisə olub və ya uşağında bir böyrəyində problem görülüb? Nə ilə isə bağlı bir sualınız varsa bununla. Salam həkim, hər birinizi salamlayıram. Həkim, məndə elə bir ki, hamiləlik vaxtı heç bir problem olmayıb. Sadəcə olaraq doğuşdan sonra mən elə bil 40 günlüyünə sonra bütün orqanların uyusu sinə apardım uşağı ümumi yoxlanışa. Onda uşaqda elə bir ki böyrəkdə genişlənmə çıxdı. Daha sonra yəni üstünə düşdüm, apardım. Yəni apardım və göstərdiklər ki bu böyrəyə gedən kanalda çapıq var. Yəni bunu böyrəyə yəni belə deyim də, həm böyrəyə su verilməklə rentgen vasitəsilə yoxladılar, bir də CD kisəsindəki, yəni CD necə qayıdır filan. Orada ortaya çıxdı ki, böyrəyə gedən kanalda yəni çapıq var və ona görə də, belə deyim də, bu uşaqda böyrəkdə birinci dərəcəli genişlənmə yaranıb. Amma yəni hər 6 aydan bir müayinə olunur, yoxlanılır və bu yaxınlarda yenə yoxlanışda müəyyən cüzü qədər millimetr yenə artım, yəni indiyə qədər bu yaşına qədər 7 yaşı oldu. Da. Yəni artım yox idi. Həkim deyir ki, ola bilər ki, bu doğuşdan yaranma da, yəni necə deyim, yəni funksiyası, quruluşu da bu cür ola bilərdi. Ola bilər artsa da, yəni əməliyyat göstərişi də ola bilər. Sadəcə olaraq indi məni narahat edən odur ki, nəyə görə yəni indən belə artım, yəni nə səbəb yaranır, yaradan səbəb nədir ki, hal-hazırda məsəl üçün bu genişlənmə artmaya doğru neçə gedir. Neçə millimetr demişdi? 7-8 idi, səhv etmirəmsə, tam dəqiq yadımda deyil. Ən son olan. Ha, ondan sonra deyəsən 9 olmuşdu, 2 milli artım olub da. Yəni ki, bir də əməliyyata göstəriş nə zamandır? Yəni ki, bu çox ciddi demək ki, yəni uşaqlıqdan mı bu əməliyyat olunmalıdır? Yəni hər tərəfli zəmit. Oğlan uşaqdır, oğlan uşaqdır hal-hazırda burdadır. Yəni amma belə kilosu genişlənmə var dedilər, yoxsa sadəcə böyrəkdə genişlənmə var? Böyrəkdə genişlənmə var, sadəcə olaraq genişlənməyə yaradan səbəb dedilər. Böyrəyin ölçülərində bir fərq var dedilər, yoxsa necə? Sağla sol arasında fərq var, amma biri normaldır, biri normadan genişdir. Yox. Ləyənlər mi genişdir, yoxsa böyrənin özü də mi böyükdür? Səbəblərimsə ləyəndə dedilər, ləyəndə genişlənmə yaranma dedilər. Mən istəyərdim ki, bunu çəkərək izah edeyim. Bilmirəm, siz görürsünüz. Bəli, görəcəklər. Bir skem üzərində mən bunu çəkib göstərmək istəyərəm ki, rahat şəkildə başa düşsün anada. Biraz şəkil çəkməyim yaxşı deyil, amma bunlar böyrəklərdir, deyim sizə. Bəli. Hər iki böyrəkdir. Bu CD axarları da aşağı doğru gəlirlər. Burada da CD kisəsinə birləşirlər. CD ifrazat sistemimiz bu şəkildədir bizim və CD burada istehsal olunur bu ətli toxumada. Sonra aşağı doğru hərəkət edir bu CD. Uşaq ilk doğulduğu zaman bu genişlənmə 15 mm-dən daha azdırsa, bu çox önəmli bir genişlənmə sayılmır. Sizin uşağınızda da 7 mm idi, indi olub 9 mm. Hər ikisi də 15-in altındadır. Önəmli genişlənmə olaraq sayılmır bu. Hə, nə vaxt bu iş cərrahiyyəyə gedə bilər, nə vaxt bu problem ola bilər? Əgər bu böyrəyin çıxış hissəsində anatomik olaraq bir darlıq varsa və ya ana arteriyalardan, damarlardan biri gəlib bu kanalı sıxırsa, onda problem ola bilər. Onu siz necə hiss eləyə bilərsiniz? Uşağın çox maye qəbul etdiyi dönəmdə hansı böyrəyindəki genişlənmə var, orada ağrı olması ilə hiss eləyə bilərsiniz. Hətta ingilislər buna 5-ci gün axşam xəstəliyi deyirlər ki, adətən yeni yetmə periodu uşaq çatdıqda damar sıxırsa oranı, çox əylənməyə getdi, orada çox maye qəbul elədi, başlayır böyrəkdə ağrı olmağa. Yəni uşağın yaşı artanda, xüsusilə yeni yetmə perioda çatanda, əgər uşağın çox maye qəbul elədikdə ağrısı artırsa və ya təqibdə olan uzilərdə, ultrasəs müayinədə 15 mm-dən daha yuxarıya çıxırsa o ləyən genişləyir. Ki bu ləyən genişliyini çox vaxt
doğru ölçmürler. Üst tərəfdən alt tərəfə doğru olan ləyən genişliyi ölçülür. Bu doğru ölçü deyil. Böyrəyin ön tərəfindən arxa tərəfinə olan ləyən genişliyi önəmli. Bəli. Onu ölçmək lazımdır. Ona görə bizə məsələn əlində ultrasəs müayinə ilə gələn uşaqlarda çox güvənə bilmirik o ölçümləri. Təkrar özümüz eləyirik o ölçümləri. Baxırıq ki, həqiqətən genişlənmə varmı, hansı dərəcədir. Amma sizin uşağınızda birinci dərəcə genişlənmə və 15 mm-nin altındadırsa, oğlan uşağıdırsa, problem yaranmayacaq. Problem yaranarsa, genişlənmə artarsa, onda böyrəyə sintigrafiya dediyimiz testi eləyirik. Sintigrafiya nəticəsi bizə onu göstərir ki, həm böyrək nə qədər işləyir, neçə faiz işləyir, onu göstərmiş olur. Həm də böyrək sidiyi nə qədər müddətdə süzə bilir aşağıya doğru. Əgər bu süzmə müddəti 20 dəqiqədən artıqdırsa və böyrəyin funksiyası 40%-dən aşağıdırsa, onda artıq cərrahi müdaxilə. Hansı bir çapıq qoyursa, bayaq dediyiniz çapıqdan söhbət edirəm. Çapıq toxuması qoyursa və faizini, işləmə faizini 40%-dən aşağı salırsa, təkrar-təkrar qoruyucu antibiotiklə infeksiya keçirdirsə uşaq, cərrahi müdaxiləni düşünmək lazımdır. Və cərrahi müdaxiləndə çox əslində sadə olan cərrahi müdaxilədə var ki, hansı buna gel vururuq biz sidi axarlarının altına və yüksək nailiyyətlə o refluksu dayandırmış oluruq. Əgər bu gel yetərli təsiri göstərmirsə və ya refluks yüksək dərəcəlisə, gel vurulmasına uyğun deyilsə, onda açıq əməliyyat edirik ki, dünya üzərində neçə əməliyyat saya bilərik ki, biz nailiyyəti 97-98% olsun. Çox azdır belə əməliyyat sayısı. Bu əməliyyatın nailiyyəti 97-98%. Yəni bu əməliyyatı etdikdən sonra ilk o 15-20 günlük çətin periodu atlatdıqdan sonra biz ailəyə çox rahatlıqla deyə bilirik ki, 100%-ə yaxın sizin problem bitmişdir. O çapıq demişkən, o əslində sidi axarında çapığı demişdi, böyrə toxmasında yoxdur. Onda yoxdur və sizin uşaqda da əməliyyatlıq deyil, 9 mm-dir, 10 mm-ə də hələ gələ bilər, yəni 15-in altındadır da. Bəli. Burada ciddi problem yoxdur və məncə heç onu tez-tez heç nəzarda saxlamaq da ehtiyac yoxdur. Belə, ildə bir dəfə ultrasəs müayinədən keçsə. Onsuz da bir dəfə lazımdır. Bir, bir ildən sonra elə bir ki, yenidən biz həmin ki, o rentgen müayinəsi eləmişik, yenidən onu edib. Qətiyyən. Rentgen müayinəsi artıq tipdən çıxıb. Rentgen müayinəsi dediyimiz IVP müayinədir. İntravenöz piyolografiya dediyimiz şeydir. Yəni ki, damardan kontrast vurulur və rentgendə baxılır ki, neçə dəqiqədə o aşağı süzülür. Artıq bu tibbi anlayışdan çıxıb. Bu istifadə olunurdu 20 il bundan əvvəl, 15 il bundan əvvəl. Artıq bu yoxdur. Qətiyyən bunu uşağınıza elətdirməyin. Çünki vurulan hər kontrast böyrəyin öz parenkimasına ziyan verə bilər. Kontrast maddə vuranda adətən yoxlayırlar kreatinini. Yəni ki, böyrək necə? Ən məcburi vəziyyətlərdə eləyirdilər. O da ki, durub dururkən də lazım deyil. İnkişaf eləyən böyrəyə. Bir dəfə elətdirilib. Hətta sidi kisəsi də eyni vəziyyətdə yenidən rengini olur. Sidi kisəsinin rengini fərqli bir şeydir. O lazımdır. Onu lazımdır ki, görək sidik geri qayıdır, yoxsa yox. Amma infeksiya ilə əvəz edilib indi? Sintigrafiya ilə. Lazım olarsa, əgər ultrasəs müayinədə genişlənmə 15-in üzərinə çıxırsa,
uşaqda ciddi ağrılara səbəb olursa, böyrək digərindən fərqlənirsə, kiçilibsə və ya böyrəkdə 3-cü, 4-cü dərəcəli genişlənmə varsa, onda sintigrafiya müayinəsi. Sintigrafiya özü də ciddi müayinəsi olur. Yəni, onda hər zaman lazım deyil. Yəni, yox, yəni əlimizdə ciddi əsaslar olmalıdır ki, bu invaziv işləri görək. Amma intravenöz piyeloqrafiya dediyimiz, o böyrək rentgeni dediyimiz test artıq diagnostik dəyəri azalıb. Yəni, o darlıq var desə belə, darlıq olmaya bilər. Amma sintigrafiya elə deyil. Sintigrafiya bir uşaqda böyrək çıxışında darlıq var, sidiyi süzə bilmir deyirsə, artıq o diagnoz 100%. Dəqiq. 100%. Çox sağ olun, doktor, bu izaha görə. Təşəkkür edirəm sizə. Və mən istəyirdim, başqa anamızın daha nə sualı var? Buyurun, buyurun. Doktor, mən qızımda 4 yaşında böyrəyində daşı yaranmışdım. Biz onu çox müayinələrdən keçirdik. Kontrast müayinə ilə də rentgen üsulu olunmuşdu. Heç bir ciddi patoloji dəyişikliyi yox idi böyrəkdə. Sadəcə olaraq ağrılar çox idi, pristuplar keçirdirdi deyə. Bir də bir böyrəyində genişlənmə var idi. Sonraki etaplarda biz müalicələrdən sonra o böyrəkdəki genişlənmə azaldı. Normal qaydasına düşdü. Daş da təbii yolla düşdü. Mən ilə narahat edir. Mən 6 aydan bir uzi elətdirirəm onu. Hər bir şey qaydasındadır. Bir də çox maye verməklə daşın qarşısını alırıq. Sadəcə son zamanlar qrip çox tutur deyə. Mən ilə narahat edir ki, qrip böyrəyə hər hansı bir fəsadı ola bilərmi? Keçdiyi qrip infeksiyasından. Neçə yaşı var uşağın? Hal-hazırda 10 yaşı var, amma 4 yaşında böyrəkdə daş yaranmışdı, bəli. Ümumiyyətlə, uşaqda böyrəkdə daş yaranması çox ciddi bir haldır. Qafqaz bölgəsi hamımız bilirik ki, endemik bölgədir daş üçün və böyük insanda daş yaranması o qədər təhlükəli bir şey deyilkən, uşaqda daş yaranması həqiqətən təhlükəli və həyatı boyunca mütləq təkrarlayacağı bir xəstəlikdir. Yəni, bir uşaqdan daş düşübsə, təbii yolla düşsün və ya əməliyyatla götürülsün, mütləq daş analizi eləmək lazımdır. Eyni zamanda bir uşağın böyrəyində daş görülübsə, mütləq şəkildə onun sidiyində kalsiuma, kreatininə, oksalata, urata, yəni bu daşın nəyin səbəb olduğunu araşdırmaq lazımdır. Yəni, metabolik testlərin hamısını eləmək lazımdır. O metabolik testləri elədikdən sonra və ya daş düşdü, daşı analizə göndərdik, onun nəticəsini görmüş olduq. Mütləq şəkildə uşağa müalicə vermək lazımdır ki, təkrar o daşı yaranma ehtimalını azaltmış olaq. Bunların yanında da çox təbii, sadə bir şey deyim sizə. Sidiyin turşuluğunu azaltmaq lazımdır ki, uşaqda daş yaranmasın. Bunun da ən sadə yolu içdiyi suyun içində limon qatmaqdır. Yəni, limon qataraq o sidiyinin turşuluğunu, pH-ını 6,5-in üzərinə təqribən gətirib çıxartmış oluruq və sidiyin turşuluğu azalanda da oradakı mineralların bir-birinə yapışma, yığışma ehtimalı qalmır. Sidiklə rahat bir şəkildə çıxıb getmiş olur. Doktor, mən çox üzr istəyirəm. Limonun özündən çox istifadə edir, hətta yeyir. Bəlkə də bugünə kimi qoruyan odur onu. Mən biraz ehtiyatla yanaşıram. Deyirəm, sən çox limon yiyirsən, sən ziyanın ola bilər. Amma tələb edir onun orqanizmi. Amma bu özə turşudur, ümumi qələbləşməyə səbəb olur da. Sidiyin qələbləşməsinə səbəb olur. Amma bəs soda, məsələn, bildiyimiz, deyək ki, çay sodası kimi də, yəni qələbi, deyək ki, barjon sirap kimi sular, qələbi olan sular. Qətiyyən, onları biz tövsiyə eləmirik. Çünki onsuz da bu uşağın bədənində mineral sayısı artıqdır ki, gedib orada böyrəkdə yığışır bir yerə. Əlavə də çöldən mineral qəbul eləsə, hətta bu uşaqlarda biz pediatrlarla məsləhətləşirik. Çox vacib deyilsə, çox məcburi deyilsə, D vitamini də dayandırır ki, çoxu kalsiyum sorulmasın. Sorulmasın, daş yaranma ehtimalı azalsın. Əsasən bunu burada demək lazım biz izləyən tamaşaçılara ki, əzizlər, bax sizə də aiddir biz izləyənlərə də, durub-durub gedirsiniz vitamin kompleksləri alırsınız, kalsiyum preparatları alırsınız. Amma uşağa deyirik ki, məsələn, ultrasəs müayinəsindən keçirmək lazım, deyirsiniz ki, uşaqda nə olacaq ki, heç bir şikayəti yoxdur. Amma o qədər yüklüsünüz onun bədəni və bütün bunları hamısı böyrəklərdən süzülərkən, bəlkə də orada yaranan bir daşını böyüməsindən gətirib çıxarır, bəlkə də onu artıq matrikslar onun üzərinə başlayıb daş yaramağa, ona görə də uşağınıza verdiyiniz hər bir şeyə diqqətli olmalısınız. Yəni, bu verdiyiniz vitaminlər də turşusu üçün də, mineral üçün də hazır bir kompleks təklik gedib orada çökə bilir. Ona görə də vitamin C olsun, nə bilim... Vitamin C də daş yaradır. Bəli, artıq, yəni askorbin turşusu gedir, oradan süzülmək isə minerallarla birləşib, orada hazır daş yaradır da, bir reaksiya gedir yəni onlar arasında. Durub-dururkən öz-özünə yaramır. Ona görə də uşaqlarınıza verdiyiniz hər bir şeyə diqqət eləməlisiniz.
Hətta qidalarda belə biz buna diqqət eləməsək, oksalat duzlarsa süt məhsullarını azaldırıq, uratdırsa ət məhsullarını azaldırıq və hər bir şeyin normada olması lazımdır. Uşağım iki kotlet yeri yox. Məsələn, yumurta dəfələrlə mən bunu müşahidə eləmişəm. Yəni demirəm indi 100 üzəri uşaqda bir neçə hal belə olub ki, öd daşı çıxıb uşaqlarda ultrasəs müayinəsində, bəli, bu uşaqda 2-2 yumurta verilən uşaq xolesterin daşlarıdır çünki. Əriməyə də düzdür, meyillidir, müalicəyə tabi olandır, amma yaranışının səbəbi, yəni bir artıq xolesterin harda çökür, nə yaranır, ona görə hər bir şeyin artıq hardasa çökür. Siz daşı görürsünüz. Və bu daş bir fəsadlara gətirib çıxarır, amma görmədiyiniz yerlərdə var. Artıq kalsium beyin toxumasını çökə bilər, damar divanını da çökə bilər, qaraciyər toxumasını çökə bilər, mədəaltı vəziyyətdə məsələn artıq dəmir belə, mədəaltı vəziyyətdə çöküb gələcəyinə şəkərli diabet verə bilər. Ona görə mütləq verdiyiniz hər bir şeyin dozasına fikir verəcəksiniz, qidalarda belə. Və mən doktor istəyərdim ki, indi anamız sual verir ki, bu daşla bağlı. Gələcəkdə də bunun yaranma ehtimalı yəqin ki var, bunu bu bədəndədirsə. Və fəsad olaraq daşın hansı ölçüsündə gözlənməlidir ki, məsələn mikrolit deyirlər, ultrasəs müayinə göndərir ki, mikrolitlər var. Bu nədir? Daş nə zaman deyilir, hansı ölçüdə olanda və nə zaman o daş parçalanmağa götürülür? Ümumiyyətlə, əgər bir daşın ölçüsü CD axarının ölçüsündən daha böyükdürsə, onun düşmə ehtimalı azaldığı üçün biz onları cərrahi müdaxiləyə ehtiyacı olduğunu deyirik. Amma ümumi götürəndə çox kiçik yaşlı uşaqları təbii ki, nəzərə almıram burada. Onlarda hər ölçüdə daş gəlib düşə bilir. Çünki axar hələ inkişaf periodundadır orada. 7 mm-ə qədər olan daşlar rahatlıqla CD axarından düşüb təbii yoldan xaric oluna bilir. Amma 7 mm-dən daha böyük ölçülü daş varsa, onun axardan aşağı düşmə ehtimalı çox-çox-çox azdır. Düşsə belə, böyrəkdə CD-in yığışmasına, infeksiyalaşmasına səbəb ola bilər, böyrəyin genişlənməsinə səbəb ola bilər. Bunlar yaranmasın deyə 7 mm-dən böyük daşlara biz müalicə başlayırıq. Metabolik dəyərləndirmədən sonra. Müalicə ilə kiçilə bilər bu daş, eyni stabil qala bilər və ya böyüyə bilər. Əgər böyüyüb 1 cm keçirsə ölçüsü, artıq cərrahi müdaxiləyə ehtiyac var. Və yaşına bağlı olaraq, məsələn, uşaqdır, göndər ultrasəs müayinəsi. Mən adətən 1 yaşına qədər deyirəm ki, artıq bətin daxilində yoxlanıbdır böyrək sistemi. 1 yaşından sonra mütləq ultrasəs müayinəsinə göndərirəm və olubdur, böyrək daşı olan uşaqlarda olubdur, hətta 1-2 yaş üzəri. Neçə yaşdan yəni yaranma ehtimalı daha yüksəkdir daşların? Daşın yaranması. Sizin təcrübənizdə məsələn neçə yaş daha çox görülübdür? Körpə uşaqdan, yeni doğulmuş uşaqdan 17-18 yaşına qədər hər yaşda bətin daxilində belə yanana bilər yəni. Çox şəkildə daş xəstəsi görmüşəm. Bu tamamilə CD-in orada durğunlaşması, mineralların çökməsi və yetərli mayenin olmaması ki, o mineralları oradan göndərsin və ya metabolik hər hansı bir xəstəliyin olması bunlara səbəb olur. Və artıq cərrahi alətlərimiz o qədər çox inkişaf eləyib ki, mikronluq alətlərimiz var. Yəni, bir qələmin içinin ucu qədər lazerlər var ki, hansı ki, girib o böyrəkdə rahat şəkildə daşı parçalayıb, qum halına gətirib aşağı tökməyə kömək eləyir. Və doktor, biz bilirik ki, izləyicilərimizə də dedik, uşaq orallığı kəsəndə geniş mövzudur. Bir verişə bunu sığdıra bilmərik. Burada qız uşaqlarının öz anomaliyaları, oğlanların öz anomaliyaları, amma oğlan uşaqlarına daha çox görülən bu cinsiyyət orqanı problemi, kriptarxizm xəyalların yerində olmaması. Və təəssüf hissi ilə gəlmək lazımdır ki, bəzən hormonal terapiya təyin olunur bəzi əsasən region bölgələrində. Daha sonra çox uzadılır ki, düşəcək yerində olmayan, ümumiyyətlə, heç yerində olmayan bir xaya haqqında belə deyilir. Əslində necə olmalıdır, qaydası necədir? Bir uşaq müayinə olundu, xaya yerində yoxdursa, davranış necə olmalıdır? Xayanın yerində olmamasının səbəbi əslində xayalar bətin daxilində inkişaf eləməyə başlayır. Böyrəklərə yaxın yerdə inkişaf eləyir. Sonrasında qarın pərdəsi ilə birlikdə xayalığa doğru hərəkət eləyib, doğuşa yaxın periodda xayalığa yerləşmiş olurlar. Ona görə vaxtından əvvəl doğulmuş, prematur doğulmuş uşaqlarda təqribən 30%-nə kriptarxizm olur, xayalar yerində olur. Vaxt tapmayıb düşməyə, bəli, vaxtı çatmayıb. Onlarda periodu gözləmək lazımdır ki, normal öz term vaxtına gəlsin, çatsın. Vaxtına çatdıqdan sonra hələ də xayalar yerinə düşməyibsə, ilk 6 aylıq bizim periodumuz var ki, hansındakı gözləmək lazımdır.
Əvvəllər hormon müalicəsi təbii ki istifadə olunurdu, tibdə var idi bu, amma sonradan gördülər ki, əslində verilən hormon müalicəsi ilə verilməyən uşaqlar arasında xayanın yerinə miqrasiyası tərəfindən heç bir fərq yoxdur. Çünki orada əsas problem xaya hərəkət eləyəndə qarın pərdəsinin gedib xayalığa yox, başqa bir yerə yapışmasıdır. Və orada qasıq yırtıq olmasıdır ki, xayanı icazə vermir ki, geçsin yerinə otursun. Yəni bu bir hormonal pozulma deyil, sadəcə inkişafda gedən anomaliyadır. Amma yəni, ilk 6 ay niyə önəmlidir bizim üçün? Uşaqlarda ilk 3-cü ayla 6-cı ay arasında mini yeniyetmə periodu olur. Hansında ki, hətta analar da öz uşaqlarını görə bilər ki, xayaları böyüməyə başlayır, qaralmağa başlayır və ya cinsiyyət üzvünün ölçüsündə biraz böyümə görürlər. 3-6 ay arasında kişilik hormonu, testosteron hormonu artdığı periodda xaya bəzən miqrasiya edib gələ bilir yerinə. Ona görə biz 6 aya qədər gözləyirik. 6 ayın tamamladı uşaq xaya yerində deyilsə, maksimal yaşımız 2 yaşdır. 2 yaşa qədər biz o uşağa əməliyyat etməliyik ki, gələcəkdə həm sonsuzluq problemi yaşamasın, həm də qarın daxilində və ya kanalda qalmış xayalarda gələcəkdə şiş yaranma, xərçəng yaranma ehtimalı var. Bu ehtimalların qarşısına keçmiş olaq biz. Vaxtında əməliyyat olunan kriptarxizm xəstələrində gələcəkdə hətta bir tərəflidirsə kriptarxizm, sonsuzluq yaranma ehtimalı normal vətəndaşdan heç bir fərqi yoxdur. Amma vaxtında 2 yaşından öncə müdaxilə olunmayıbsa, inkişafı geri qalıbsa, artıq gələcəkdə biz ona izah edirik ki, bu uşaq sonsuzluq yaşaya bilər. Bu o demək deyil ki, 2 yaşından sonra biz əməliyyat etmirik uşaqları. Nə vaxt görmüşüksə, nə vaxt müayinə etmişüksə, həmin vaxtda da gecikmədən əməliyyat edib yerinə qoyuruq xayanı. Hə, əgər gəlib 30 yaşına çatıbsa, hələ də xaya kanaldadırsa və müdaxilə olunmayıbsa buna, o yaşdan sonra artıq o xayanı götürmək lazım. Hə, o artıq orxaktan yolunmalı. Bəs, doktor, qalxıb düşən kriptarxizmdə ya da bu zaman necə olmalı, neçə yaşına gözlənilməlidir? Bu, qalxıb düşən, yəni utancaq xaya, retraktil testis dedirdildə. Gəh olur xayalıqda, gəh olunur da. Yəni, bunlar əslində xayalığa bitişmiş xayalardır. Yəni, normal inkişafını tamamlayıb, sadəcə kanal geniş qaldığı üçün hərəkət edirlər. Və kremasterik refleks dediyimiz, yəni o xayanı aşağıda saxlayan əzəllər var. Hansı ki, soyuq hava olduqda əslində xayanı yuxarı çəkməlidir. Və ya bir zərbə gəldikdə anidən çəkməlidir xayanı yuxarı. Bu əzəllərin normadan daha çox işləməsi ilə əlaqəlidir bu. Və bu uşaqları biz yeniyetmə periodu bitənə qədər təqib edirik. Niyə? Çünki sürətli boy inkişafı gedən yeniyetmə periodda bəzən olur ki, bu xayalar həqiqətən kanalda qalmış olur. Aşağı təkrar gələ bilmirlər. Amma bu ehtimal 10 uşağın cəmi ikisində. Yəni onlar hamısı əməliyyat olunmurlar. Yox, qətiyyən. Hətta biz o uşaqları tam əmin olana qədər ki, kanala gedib düşüb xaya və gəlmir yerinə. Əlimizlə biz onu müayinə zamanı rahat şəkildə aşağı xayalığa gətirə biliriksə, qətiyyən əməliyyatlıq deyil. Analarımızın sualı olan var mı? Buyurun, hə. Həmin mənim o oğlumda 3 yaşında həmin o kriptarxizmdən əməliyyat olunub. Sadəcə olaraq biri normadır həmişə xayanın, biri sadəcə ölçüdən çox-çox kiçikdir. Bir də uzun sovdur da, belə deyim. Yumru deyil uzun. Amma çox kiçikdir ölçüdən. Neçə millimetrdir ultrasəs müayinəsi? O tam yadımda deyil, həkim yalançı olaraq. Çünki həmişə həkim baxır, deyir, çox balacadır, iğnə yazır. Yəni, bəlkə də 5-ci səfərdir ki, biz o 1500-lük belənçinə iğnələr qəbul edir. Və indi deyir ki, gözləyək hələ görək, yox da ucə qalsın iynə. Yəni ki, bu gələcəkdə ola bilər mi ki, ümumiyyətlə, yəni böyüməsin ölçüsü, bu formada qalsın. Əməliyyat olunan xayada. Olunur, əməliyyat olunur və əməliyyat olunandan sonra elə bil ki, biri tam kisədə deyildi də, kisədə tam deyildi. İndi oturub kisəsinə, deyirlər ki, bəlkə indən belə, hə, ola bilər, ölçüsü böyüsün. Əsas məsələ iynə yazılır. Qətiyyən olmaz. O gələcəyi də özü sonsuzluğa gətirə bilər, özü xayanın pis xəstəliyinə gətirib çıxara bilər. Bədənə xaricdən lazımsız hormon qəbul eləmiş olursunuz və eyni zamanda siz özünüzlə təsdiqləyərsiniz məni ki, gələcəkdə boyun da qısa qalmasına səbəb olabilir. Bəli, nə qədər erkən cinsi inkişaf, o qədər boy qısa qalacaq. Yəni, indidən siz ona təhrik edirsiniz, sürətləndirirsiniz. Və xaya ölçümü ilə bağlı, əslində, uşaq endokrinoloqundan bərabər uşaq urologlar işləyirlər. Yəni, tək uşaq urologun orada da qərar verməsi düzgün deyil ki, mənzənə hormon.
uşaq, bax, biz ona görə bu verilişləri təşkil edirik ki, baxın, uşaq urologiyası nədən danışdıq? Biz danışdıq anomaliyasından, anomaliyalardan, siz deyik ki, o infeksiyası, cinsi infeksiyası, cinsi anomaliyalardan. Amma xayası kiçikdir, buna iğnə vuraq, bu böyüsün, özü iğnə də nədir? Hormondur. Bu gedir endokrinologiya. Başa düşürsünüz, tam onda endokrin sistemində müdaxilədir. Buna yoxdur ixtiyar eləməyə. Və bu, mən çox yaxşı oldu ki, siz burada öyrəndiniz bunları. Biri kiçik Büyümür. Olsa belə, digəri normal ölçüdədirsə və digərinin inkişafı normal şəkildə gedirsə, narahat olmayın, gələcəkdə nə kişilik baxımından, nə atı olması baxımından problem yaşamayacaq. Sadəcə siz nəzarətdə qalmalısınız. Və həqiqətən, hər 6 aydan bir onu uziyə saldırıram. Kiçik olan uzi burada dəyərlidir. Burada əllə müayinə dəyərlidir. Və kiçik olan xaya həqiqətən xayadır mı, yoxsa xayanın artımıdır mı? Mən ondan əmin deyiləm. Yəni, uşağı müayinə eləyəndə bundan əmin ola bilərik ki, həqiqətən kiçik olan xayanı mı görür uzi, yoxsa artımını mı görür? Düşünürəm ki, bu uşaq urologiyasını tam 100% əhatə edə bilmərik bir verilişdə. Yəqin ki, sizə razılaşırsınız, doktor, bəli. Amma daha çox gördüyümüz şeylər, əlbəttə ki, itirilən bu gözdən qaçan silik yolu infeksiyaları, düzgün yanaşılmayan anomaliyalardır. Bu haqda biz danışdıq. Və mən istəyirdim, burada bizim dəstəkçimiz Linux haqqında da analara məlumat verim. Aa, Narin, çox gözəl bizim hazır olubdu, düzdür. Bax, bir də... Doktor, son olaraq sizin, bizim izləyicilərimizə bir sözünüz var mı? Valideynlərə diqqətli olmalı olduqları bir məqam. Ümumiyyətlə, dediyim kimi, CD ifrazat sistemində CD ilə bağlı problem varsa, böyrəklə bağlı və ya oğlan uşaqların cinsiyyət üzvləri ilə bağlı bir problem yaşanırsa, bunlar arasında xəstəlikləri sayaq bəlkə, hidroseldir, su yığılması, qasıq yırtığıdır, kriptarxizm xayan yerində olmaması, Peyğəmbər sünnəti hipospadiya, böyrək genişlənməsi, silik refluksu, silik axarı darlıqları olduğu zaman uşaq uroloquna müraciət etmələri və ya pediatrlar tərəfindən uşaq uroloqlarına yönləndirilmələri daha uyğun olacaq ki, həm bugünkü problemi həll etmiş olar uşaq uroloqu, həm də eyni zamanda biz uroloqda olduğumuz üçün ömür boyu onların təqibini apara bilirik. Uşaq cərrahları tərəfindən bu əməliyyatlar edildiyi zaman uşaq 18 yaşına gələndə artıq təqibdən çıxmış olur onlarda. Amma bizim üstünlüyümüz oradadır ki, biz eyni zamanda uroloquq və onu ömür boyu, lifelong uroloji dediyimiz problemdir.
lifelong, yəni həyat boyu biz onu təqib edib, lazım anda lazım müdaxiləni eləyə bilirik. Çox təşəkkür edirəm doktor. Mən düşünürəm ki, bizim bir daha verilişimiz olmalıdır urologiya bağlı. Çünki orada həm qızlara aid olan hissəmiz qalır. Bir də ki, məsələn, sünnət, peyğəmbər sünnəti, bundakı norma kimi qəbul edilməsi, yaxud digər adrenogenitasin məsələlər də burada var ki, uşaq endokrinoloqla bərabər uroloji problemlər araşdırılması. Və mən sizə gəldiyinizə görə təşəkkür edirəm. Bizim hədiyyəmiz də var sizə. Bizim sponsorumuz, dəyərli sponsorumuz olan Uşaq Sinyan'dan. Bu Uşaq Sinyan sırf uşaqlar üçün istehsal olunan təmizlik vasitələrdir. Tərkibi xlorsuzdur və kimyəvi qatqılarsızdır. Evdə uşaqlar üçün həm də böyüklər üçün də istifadə edilə bilər. Yəni ki, allergiyaya verməyən məhsullardır. Belə əziz analar, bugünkü bizim verişimiz bitdi. Mən düşünürəm ki, sizə bəzi məqamlara işıq sala bildik sizlər üçün. Növbəti görüşlərdə görüşənədək hər şənbə bazar spesifik efirində bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.